Yeni il qabaq qiymətlər sizi qane eləyirmi? Xeyr, heç qane eləmir. Çünki yaman dəhşət bazarda bahçılıqdır. Yəni yaxınlaşırsan meyvələrdir, hələ-hələnçiyinə. Nəyə yaxınlaşırsan? Adi bir yeni il yolkası götürək. Heç belə yəkəsin demirəm, bir orta bir səviyyədə istəyirsən alasan o da bahadır. Dəhşət bahçılıqdır. Normal qiymətlərdən nə qədər fərq eləyir təxmini sizə görə? Normal qiymət, elə qiymət olsun ki, ala bilək də, yəni maaşları da nəzərə alanda, yəni maaşla heç uyğun gəlmir, yəni bu qədər. Düzünə elə araşdırma aparmamışam, amma belə bayram qiymətlərdir, yəni hamı özünü tutmaq istəyir. Yəni normalda olan qiymətlərdən, bayram qabağı qiymətlər fərq artıqdır, hə. Nə qədər fərq edir? Acizər, məsələn, 1 manat həmişə olubsa, indi baxsan 1 əliyədir. Normal gəlir, yəni şəxsən mənə ki, tutmaq istəyir də özüm, satsılar da belə deyək. Yəni qida daha çox baxat, yoxsa geyim yönlə daha çox baxasın? Geyimdə mən deyərdim daha çox endirim var. Endirimlər olur bayram qabağı falan. Qida da onsuz da həmişə qalxa-qalxa gedirdi o. Ona öyrəşmiş yəcə. Valla belə də. Yəni həmişəki hər şey bahadır yenə də. Çox da ucuz deyil. Yəni yemək, qida yoxsa... Hər ikisi. Geyim də. Bəli, bəli, hər şey çox bahadır. Yəni normal qiymətdə nə qədər fərq eləyir? Valla nə bilim, 2 manat, 3 manat çox eləyir. 2 manat, 3 manat. Bəli, bəli. Yeni il qabağı qiymətlərdən razısınız mı? Normaldır. Yəni normal qiymətləri nəzərə alsaq, bahalaşma mı var, yoxsa ucuzlaşma mı? Təxminən keçən ilki ilə də eynidir. Elə qiymət fərqi yoxdur. Keçən ilki ilə eynidir, elə keçən il də bu cür idi. Bəs geyimlər daha çox bahadır, yoxsa qida? Geyimlərdə qidaya nisbətən ucuzlaşma görürəm mən. Qidalar bahalaşır. Əlbəttə ki, yox. Bahalaşma var? Əlbəttə, məsələn, bu yarmarkada baxsanız qiymətləri həm oyuncaqların, həm də ki, başqa bir şeylərin, yəni hamısı qaldırılıbdır. Yəni, nə qədər fərq eləyir normal qiymətdən? 1 manat, 1 manat 50 qəpik. Adi bu paketlər ki, var ki, hədiyə qoymaq üçün. Adi paket başqa günlərdə 1 manat olduğu, indi 2 manatdır, 2 manat 50 qəpikdir. Qidalar daha çox bahalaşıb, yoxsa geyim və bayram ləvazimatlar? Əslində siz gördüyünüz o endirimlər 30%, 40%. O qədər də özünü doğrultmur. Bu bir, dükkanlarda ərzaqla bağlı elə şeylər endirimlə qoyulub ki, onlar bayram süfrəsində lazım olmayan şeylərdir. Məsələn, badıncan kürüsüdür, o bizə lazım olmayan şeylərdir. Başa düşürsünüz, yəni illüziyadır sadəcə. Mən hiss eləmirəm. Məsələn, Avropada olanda sən hiss eləyirsən ki, həqiqətən də yeni il qabağı endirimlər başlayıbdır. Hamı xoş üzlə gedir, alır, yəni bazarlıq eləyir. Buradanca insanlar görürəm ki, durur, üstədə dayanır, baxır, fikirləşir. Bəziləri nəsə götürür, bəziləri götürmür. Həm də ki, indiki vəziyyətdə ki, hər şey qalxır, getdə, yəni ətdir, yağdır, əsasdır bunlar olur bizim süfrəmizdə. Onlar hamısı bahadır. Bayram qabağı qiymətlərlə tam razı deyiləm. Çünki həddindən artıq bahalıqdır biraz. Yəni normal qiymətlərdən nə qədər fərq eləyir? Bahalaşma nə qədərdir? Hardasa biz 20-30% bahalaşma var. Bəs qida daha çox bahadır yoxsa geyim və bayram ləvazimatları? Daha çox qida. Yəni daha çox qida da artış çoxdur. Nəinki geyimdə. Yəni geyimi ucuz qiymətdə tapmaq olur, amma qidanı yox. Yəni standart olaraq qida hamısı yəni eyni qiymətdir. Sizə bu şəhərin mərkəzində daha çox bahalaşma var, yoxsa bazarda, şəhər kənarı yerlərdə? Şəhərin mərkəzində daha çoxdur, çünki bu obyektlərin arenda belə qiymətlərinə görə onlar daha çox üstünə faiz qoyurlar. Elə satdıqlarına görə daha baha çıxır qiymətləri. Amma qıraq belə yerlərdə, məsəl üçün, mən nəzərdə tutunam Sumqayıtda, Karvanda, orada daha ucuzdur, nəinki mol. Bayram qabağı qiymətlərindən o qədər də maraqlanmamışam, düzün desəm. Hələ bilmirəm, indi girib baxacam. Yəni, sizə bahalaşma daha çox olur, ümumiyyətlə, yeni illərdə yoxsa? Tək yeni il yox, bütün bayramlarda bahalaşma çox olur, əlbəttə ki. Yəni, bu, qidada? Bununla hamımız razıyıq, hamımıza görürük, şükür Allaha. Sizə qidada daha çox bahalaşma olur, yoxsa geyim də? Qidada əsasən qozda, fındıqda, belə şeylərdə bahalaşma olur. Geyimlər yox. Bir də əsasən aksesuarlarda, yolkalarda, sonra bəzək, bərbəzək əşyalarında belə bahalaşmalar çox olur. Xeyr, razı deyiləm. Bahalaşma varsa nə qədərdir?
Qədərini bilmirəm, amma ki, deyə bilərəm ki, orta əmək haqqını götürsək, yəni qiymətlər çox bahadır əlbəttə. Yəni bu geyimdə özünü daha çox göstərir, yoxsa qida və bayram ləvazimatı? Hər bir şeydə, ərzaqda, ondan sonra, yəni yeni il qabağı, yəni istifadə olunan hər bir şeydə demək olar ki, yəni qiymətlər tavana fırlayıb, belə deyək. Bəs sizə görə bunun səbəbi nədir sizcə? Yəni insanlar məcburdular da, onsuz da evdə uşaqlar filan, hamı məcburdur, onsuz da alacaqlar. Demirəm hamıya görə bahadır, əlbəttə ki, yəni əmək haqqına görə ölçülür, amma ümum götürəndə, yəni gənəldə bəli bahadır. Mərkəzdə daha çox bahalısılıq var, yoxsa şəhər kənarı? Yox, hər yerdə qiymətlər qalxıb deyə bilərəm, amma ki, mərkəzdə daha bahadır yəni.